dədə, ana, var yox qalmasın, söhüşçən olsun. Qızla ərzə ilə doğrudur, nağat adam yazar. Ötən ilin dekabrında Boztəpə su kanalının İmişli rayonunun Qaragövəndikli kəndindən keçən hissəsində müəmmalı şəraitdə itkin düşmüş 11 yaşlı Raysim Xan Kişiyevin ailəsinin aparıcı xoşqədəm Hidayət qızı və Arebi Medi qrupa qarşı iddiası təmin olunub. Belə ki, Unikal xəbər verir ki, Yasamal rayon məhkəməsinin hakimi Ülkər Xəlil Xankişiyevlər ailəsinin müvəqqəti təminat tədbiri iddiasını təmin edib. Beləliklə, Vasif Vagif oğlu Xankişiyev ərizə ilə məhkəməyə müraciət edərək 11 yaşlı oğlu Rasim Vasif oğlu Xankişiyevin axtarışı və barəsində əvvəlki qaydada müəyyən müzakirələrin aparılması. Ha, belə efirdən fotoşəkillərinin təqdim olunması işinin Arebi Media Qrupa və həmin media subyektlərində Səni Axtarıram telelahiyyəsinin aparıcısı kimi fəaliyyət göstərən Xoşqədəm Hidayət qızı Baxşəliyevaya qadağan edilməsini tələb edib. İddia ərizəsində qeyd olunur ki, Rasimin tapılacağı vədini yerinə yetirə bilməyəcəyini görən Xoşqədəm Hidayət qızı Rasimin axtarışı ətrafında saxta ssenari hazırlayıb. Xoşqədəm Hidayət qızı Rasimin axtarışını ənənəvi şou predmentinə çevirmiş, izleyici reytingi xətrinə hər gün ekran üzərindən millərlə insanı aldatmış. Rasimin aqibətini diqqət mərkəzində saxlayan hər kəsin duyğularını mənəviyyatsızcasına istismar etmişdir deyə iddia ərizəsində qeyd olunur. Qeyd edək ki, bugünə qədər də Rasim Xan Kişiyev barədə heç bir məlumat yoxdur. Ailəsi istintaqın doğru aparılmadığına etiraz olaraq yolu bağlamışdı. Mənim məqsədim prezidentim bilməkdir. Mənim ayrı bir məqsədim yoxdur. Yolu kəsirəm ki, ay prezident, bilmək köməkdir.